evde. Böyle bir güzel hayat evimiz çıkıp satışa. Hayat bitiyor. Ağlaylaşlarım üzlenip. Evet, göstereyim böyle size. Bura garajıdır. Pilekanın altında kombini quraşdırmaq üçün yerdə qoyulub burada belə. Hal-hazırda təmir gedir. Mərtəbə arası monolit betondur. Əlavə altda yenə bir yardımcı otaq da var. Həyətini göstərim sizə buradan belə. Bura dəhlizdir. Hal-hazırda burada təmir gedir. Bura qonaq otağıdır. Çox sərqəli də təmir olunur. Bura mətbəxtdir. Bura birinci mərtəbənin sanitar qovşağı. Kim istəsə bu evi işin belə dayandırıb, qiymətlər razılaşıb, yerdə qalan işlərin hamısını özü edə bilər. Belə də ki, kim istəsə gəlib özü aboyların, qapılarını seçə bilər. Bura dəhlizdir, ikinci mərtəbədə. Mərtəbələr arası, yenə qeyd edirəm, monolit betondur, pilləkən də monolit betondandır. İkinci mərtəbədə 3 yataq otağı yerləşir, bu birincisi. Real alıcı üçün də qiymətdə razılaşma olacaq. Bura sanitar qovşaqdır. İkinci mərtəbədə. Maraqlananlar videonun aşağı hissəsindəki nömrələri saxlasın. Bura ikinci yataq otağı. Bura isə üçüncü yataq otağı. Buradan balkona çıxış var. Yenə qeyd edirəm, çox yaxşı bir yerdə yerləşir. Köhnə məhəllələrin birində yerləşir. Əgər sizin də satışda əmlakınız varsa, bizə müraciət edin. Biz qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni videolar, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər, təşəkkür edirik.